Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 18-i olan buraxılışı efirdədir. Bir qədər sonra ölkədə və dünyada baş verən ən son hadisələrdən məlumatlı olacaqsınız. Əvvəlcə, bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Akademik Xoşbəxt Yusifzadə tankeri istismara verildi. Sizin adınıza bu gəminin olması, bu hesab edirəm ki, çox ədalətlidir. Azərbaycan öz suveren ərazilərində qanunsuz fəaliyyətə göz yummayacaq. İsveçlə şirkəti burada fəaliyyət göstərə bilir, amma Azərbaycan jurnalistləri burada çəkiliş apara bilmir. Gördüyünüz kimi hərbi polis gəlib, yəni çox kumak bizi dayandırmağa cəhd eləyəcəklər. Monitoring qrupumuz Xocalıda Rusiya sülh məramlıları ilə görüşdən hansı xəbərlərlə geri döndü? Daha 13 İranlı Rusiya sülh məramlılarının gözü qarşısında Qarabağa qanunsuz səfər etdi. İran tərəfi Azərbaycana qarşı təxribat xarakterli addımlardan niyə əl çəkmir? Ukraynanın Donetsk vilayəti raket və artilleriya atəşinə tutuldu. Altı mülki şəxs həyatını itirdi. Sarı Gəlin Gürcüstanın tanınmış estrada müğənnisi tərəfindən iki dildə ifa olundu. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə Bakı Gəmi Qayırma Zavodunda inşa olunan Akademik Xoşbəxt Yusifzadə tankerinin istismara verilməsi mərasimində iştirak edib. Uzunluğu 141, eni 16,9 metr olan tankerin yük götürmə qabiliyyəti 7800 tondur. Gəminin daimi heyəti 15 nəfərdən ibarətdir. Mərasimdə çıxış edən dövlət başçısı deyib ki, yeni nəqliyyat infrastrukturu obyektlərini yaradırıq. Bu tankerin yaradılmasının təməli 9 il bundan əvvəl gəmi qayırma zavodunun istismara verilməsi ilə qoyulub. İndi heç kimdən asılı deyilik. Biz hər il bir neçə tanker, quru yük gəmisi, ro-ro gəmisi bərə inşa edə bilirik. Sizin adınıza bu gəminin olması, bu hesab edirəm ki, çox ədalətlidir. Bu düzdür, bir nadir bir haldır. Bəlkə də deyə bilərəm ki, yeganə bir haldır. İnsanın sağlığında gəmiyə onun adı verilir. Amma bu ədalətlidir. Siz bilirsiniz ki, mənim sizə çox böyük hörmətim var. Həm mütəxəssis kimi, əfsanəvi neftçi kimi, gözəl insan kimi və sizin bax, bugün bizimlə bərabər burada olmağınız bir çoxlarını ruhlandırır. Ki elə bu yaşda da adam gümrahtır, sağlamlığı da yerindədir və öz optimizmlə, bu nikbinliklə hamımızı, necə deyərlər, daha gözəl işləri görməyə ruhlandırır. Ona görə təbrik edirəm. Çox sağ olun. Prezident İlham Əliyev Rusiyanın Həştərxan vilayətinin qubernatoru İqor Babuşkinin rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı Azərbaycanla Rusiyanın ayrı-ayrı vilayətləri, o cümlədən Həştərxan vilayəti ilə səmərəli əməkdaşlığın həyata keçirildiyini bildirib. Rusiya ilə ikitərəfli münasibətlərin 2022-ci ildə də uğurla inkişaf etdiyini qeyd edib. İqor Babuşkin Həştərxan vilayətinin ölkəmizlə əməkdaşlığının uğurla davam etdiyini deyərək, bu ilin 9 ayının nəticələrinə əsasən yükdaşımaların 4 dəfə artmasını, əlaqələrin yaxşı göstəricisi kimi dəyərləndirib. Görüşdə gələn il Ulu Öndərin anadan olmasının 100 illiyi ilə bağlı Həştərxanda bir sıra tədbirlərin keçiriləcəyi bildirilib. İTV Xəbərə baxırsınız. Qarabağda təbii ehtiyatların qanunsuz istismarını araşdıracaq monitoring qrupunun Rusiya sülh məramlı qüvvələrinin komandanlığı ilə müzakirələri başa çatıb. Xocalıda baş tutan danışıqlar zamanı monitoring qrupu aidiyyəti üzrə fikirlərini bildirib və təkliflərini təqdim edib. Lakin bu dəfə də Rusiya sülh məramlıları Azərbaycan mediasının çəkiliş aparmasına maniyyə törədib. Hadisə yerindən reportajımız var. Bu ərazidə müvəqqəti olan Rusiya sülh məramlılarının humanitar fəaliyyət mərkəzi. Bir az sonra humanizmlə heç bir əlaqəsi olmayan hadisələrin baş verəcəyindən xəbərsizik. Qarabağda təbii ehtiyatların qanunsuz istismarını araşdıracaq monitoring qrupu ilə danışıqlar üçün maşınlar ayrılsa da, sülh məramlılar medianın çəkiliş aparmasına maneçilik törədir.
Hazırda görəcəklərinizi isə jurnalist olaraq şərh edə biləcək heç bir söz tapa bilmədik. Ona görə də sizi onları yalnız göstərə bilərik. Hadisə yerində olan xüsusi müxbirimiz yaşadıqlarını özü ifadə etsin. İsveçlə şirkəti burada fəaliyyət göstərə bilir, amma Azərbaycan jurnalistləri burada çəkiliş apara bilmir. Gördüyünüz kimi hərbi polis gəlib, çox kumak bizi dayandırmağa cəhd edəcəklər. Rusiya sülh məramları buranın əsl sahibinin kim olduğunu və əslində burada müvəqqəti yerləşdirildiklərini unudur. Hadisə yerindəki xüsusi müxbirimiz onlara bunu xatırlatdıqda isə susurlar. Я гражданин Азербайджана, нахожусь на собственной земле. У меня нет с собой ни автомата, ни пистолета. Я не собираюсь там ни в кого стрелять, заниматься какой-то провокационной деятельностью. Почему мне мешает туда пройти? Daha sonra jurnalistlərin qarşısında canlı sədd yaradılır. Faktiki olaraq çəkiliş qrupumuz öz ərazimizdə irəliyib çəkiliş etmək üçün böyük müqavimət göstərməli oldu. Onda gəlin sülh məramlara belə bir sual verək. Əgər yol kəsməyi, maşınınızı əli silahsız şəxslərin üzərinə sürməyi belə yaxşı bacarırsınızsa, bizim ərazilərimizə qanunsuz keçən xarici vətəndaşların və daşınan silahların qarşısını niyə ala bilmirsiniz? Maraqlı sualdır, deyilmi? Az sonra Azərbaycan nümayəndə heyəti Xocalıda aparılan danışıqlardan qayıdırlar. Jurnalistlərin suallarını cavablandıran monitoring qrupunun rəhbəri cavab gözlədiklərini deyir. Dəmirli və Qızılbulaq yırtaqlarının işləməsi ilə, qeyri-qanuni işləməsi ilə əlaqədar bizim hazırlanmış yol xəritəsi monitoringin keçirilməsi və qiymətləndirilməsi, ətraf mühitə vurulmuş ziyanın ölçülməsi, onunla əlaqədar təkliflər verildik və ümid edirik ki, sabahdan biz işlərimizi davam etdirəcəyik. Və ki, bu qədər. Xatırladaq ki, hələ bir neçə gün öncə ermənilərin Dəmirli və Qızılbulaq yataqlarını qanunsuz istismar edərək Rusiya sülh məramların müvəqqəti məsuliyyət zonasından daşımalarının görüntüləri yayıldı. Sözü gedən yataq 4 hissədən ibarətdir. Can yataq, gül yataq, dəmirli mərkəzi, dəmirli şərq hissə. Can yataq, gül yataq sahəsində 150-170 metr dərinlikdə istismar işləri aparılıb. İlkin hesablamalara görə ehtiyatların 50-60%-nin qaldığı ehtimal edilir. Araşdırmalar sonu göstərir ki, daşımanı İsveçrəyə məxsus Base Metals şirkəti həyata keçirib. Bu qanunsuz fəaliyyət zamanı ətraf mühitə də ciddi ziyan dəyib. Artıq ikinci dəfədir baş tutan danışıqlar da məhz bununla bağlıdır. Azərbaycan öz suveren ərazilərində hər hansı bir qanunsuz fəaliyyətə göz yummayacaq. Fidan Şakirqızı, Fikrət Doluxanov, Fərmayıl İsmailov, İTV Xəbər. Bugün saat 12:45 radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində olan qeyri-qanuni erməni silahlı dəstələrin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Ağqaya yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeyi atəşə tutulub. Bu barədə məlumatı Müdafiə Nazirliyi yayıb və qeyd edilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. İran Azərbaycana qarşı nəinki təxribat xarakterli addımlardan çəkinmək istəmir, hətta onların sayını artırır. Növbəti dəfə qanunsuz yolla Qarabağ ərazisinə keçən İran vətəndaşları bu faktı bir daha sübut edir. Sual yaranır, Tehran bununla nə demək istəyir? Daha 13 nəfər İran vətəndaşı Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisinə səfər edib. Qafqaz İnfo məlumatına görə, onlar Qarabağa Ermənistan vətəndaşının idarə etdiyi mikroavtobusla gəliblər. İran səfirliyi çoxsaylı zənglərimizə cavab vermədiyindən ora yollanmaq qərarına gəldik. Bizə nəyəsə görə Azərbaycan Xarici İşlər Nazirliyinə müraciət etməli olduğumuzu dedilər. Bizim Xarici İşlər Naziri deyir, biz İran səfirliyinin də mövqeyini öyrənməliyik axı. Ədalət naminə ədalət tərəzisi var. İrandan Qarabağa qanunsuz dəstələrin keçməsi sanki adət-ənənə hal alıb. Bir neçə gün bundan öncə 14, bugün isə daha 13 İran vətəndaşının Qarabağa qanunsuz yolla keçdiyi aşkarlanıb. Məsələ ilə bağlı İran səfirliyinə müraciət etsək də, səfirlikdən bir neçə gün öncə bizə şifahi şəkildə bu iddiaların əsassız olduğu bildirildi. Daha sonraki müraciətlərimizdə isə səfirlik nümayəndələri ya iş gününün bitdiyini elan edirdilər, ya da nahar fasiləsində olduqlarını vurğulayırlar. Beləliklə, Azərbaycan tərəfinin rəsmi şəkildə təsdiqlədiyi iddiaları İran tərəfi əsassız olaraq adlandırır. Həmçinin bu iki qrupun bir-biri ilə bağlı olduğu və eyni missiya ilə gəldiyi şübhə doğurmur. Çünki hər iki dəstə üzvləri eyni avtomobildə 34 GA 444 nömrəli mikroavtobusla gəlib.
Bu prosesin vahid bir mərkəzdən idarə olunması ehtimalı kifayət qədər çoxdur. Faktiki olaraq eyni nəqliyyat vəsitələri ilə daşınması, eyni şəxslərin adlarının bu prosesdə hallanması deməli təxribatın məqsədyönlü şəkildə eyni mərkəzdən hazırlanması ehtimalını söyləməyə əsas verir. Digər tərəfdən, ümumiyyətlə, indi İran adlanan ölkə üçün ənənəvi olmayan soyadların həmin o pasportlarda yer alması, bir çox soyadlarla adların eyni olması və doğum tarixlərinin şübhə doğurması, həmçinin faktiki olaraq pasport almaq yaşı çatmış insanların avatar şəkillərinin həmin pasportlarda yer alması, bu sənədlərin saxta olması ehtimalı alını deməli irəli sürməyə əsas verir. Bu halda sual yenə açıq qalır. Azərbaycanla sərhəddə təlimlər, ölkəmizə qarşı təxribat xarakterli açıqlamalar və dəstə-dəstə diversantların Azərbaycan ərazilərinə göndərilməsi ilə Tehran nəyi sübut etmək istəyir? Anar Abbasov, Zaur Ağamir, İTV Xəbər. Mədəni irsin qorunmasına dair beynəlxalq konfransda iştirak edəcək nümayəndə heyəti Qarabağa səfər edib. Səfər çərçivəsində Ağdamda işğal dövründə dağıdılmış yaşayış binalarına, dini, mədəni və tarixi abidələrə, o cümlədən imarət kompleksinə, Ağdam Cümə Məscidinə və yerlə yeksan edilmiş şəhidlər xiyabanına baxış keçirilib. Qonaqlara Ağdamın tarixi, burada törədilən erməni faşizmi, şəhərin indiki vəziyyəti barədə ətraflı məlumat verilib. Nümayəndə heyəti Ağdamdan sonra Füzuli rayonuna yola düşüb. Bilim camiasının burada olması çok önemli. Çünkü gezdiğimiz yerlerde üç boyutlu olarak yıkımın izlerini görüyoruz. Hepimiz biliyoruz ki savaşın kazananı yok aslında. Ve bütün çabalarımızı elimizdeki verileri kullanarak, bilimsel altyapıları kullanarak yeniden bir şeyleri daha iyi bir şekilde inşa etmek için kullanmaktayız. I am in a state of shock. Mən şok vəziyyətdəyim. Bu şəhərin belə hala düşdüyünü bilmirdim. Mətbuatda heç vaxt bununla bağlı məlumat görməmişik. 30 il işğal dövrü uzun müddətdir. Bu illər ərzində şəhər təxminən iki nəsli itirib. Buna baxmayaraq burada bərpa quruculuq işlərinin aparılmasını görmək ümid vericidir. Xəbər buraxışımız davam edir. F-16 qırıcıları ilə bağlı müzakirələr müsbət istiqamətdə davam edir. Artıq bu təyyarələri almalıyıq. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Moldovalı həmkarı Niku Popescu ilə birlikdə keçirdiyi mətbuat konfransında deyib. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatları rəsmiləri də bu barədə açıqlamalar verib. Avropa Atlantik yapıları ilə enteqrasyonunu da bölgəmizin istiqrarı içində son dərəcə. Biden F-16 konusunda yönetimin desteğinin tam olduğunu söylemişti. Tabii kongrenin de burada rolü önemli. Dolayısıyla kongrenin rolünün de olumlu olması gerekiyor. Ulusal savunma yetki yasasının oylamaya sunulacak nihai metinde olumsuz bir unsurun olmaması olumlu bir gelişme. Biz bunu olumlu karşılıyoruz. Bunun bir an önce artık nihayete ulaşması gerekiyor. Bu yasanın da onaylanması gerekiyor. F-16 alımımız ve de mevcutların modernizasyonunun da artık prosedür olarak tamamlanması gerekiyor. Bu herkesin yararına. Herhangi bir şarta bağlı olduğu zaman almamızın bir anlamının olmadığını da daha önce de söylemiştik. Ukraynanın Donetsk vilayəti raket və artilleriya atəşinə tutulub. Nəticədə 6 mülki şəxs həyatını itirib. Şəhərin mərkəzində yaşayış evləri, qapalı bazar, ticarət mərkəzi, gənclər mərkəzi, pravoslav kilsəsi və digər obyektlərə ziyan dəyib. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatına görə Ukrayna hərbiçiləri gecə ərzində 14 İran istehsalı olan dronu vurub. Bu arada sosial şəbəkələrdə Rusiyanın Kursk vilayətində hərbi aerodrom ərazisində neft anbarına pilotsuz uçuş aparatı ilə hücumdan sonra baş verən yanğının görüntüləri yayılıb. Daha əvvəl isə Riyazan və Saratov vilayətlərində iki aviabaza atəşə məruz qalıb. Rəsmi Moskva baş verənlərdə Kiyevi ittiham edib. Bu arada NATO-nun baş katibi Jens Stoltenberg Ukraynadakı müharibənin sülh yolu ilə həlli üçün şərtlərin və şəraitin olmadığını bildirib. O, qərb müttəfiqlərini Ukraynaya silah verməyə çağırıb. Baş katib 2023-cü ilin yazında Rusiyanın böyük hücuma hazırlaşdığını və bu yüzdən hazırda münaqişəni dondurmağa çalışdığını da vurğulayıb. Vigilance across.
Bugünə qədər Azərbaycan Dünya Bankı ilə birgə 3,2 milyard dollar dəyərində 49 layihə icra edib, hazırda isə 3 layihənin icrası davam etdirilir. Bunu İqtisadiyyat Nazirinin müavini Səməd Bəşirli təmsil etdiyi qurumun və Dünya Bankının birgə təşəbbüsü ilə keçirilən Azərbaycan Yaşıl İnkişafa Doğru hesabatın təqdimatında bildirib. Qeyd edib ki, həmin layihələrdən biri Nazirliyin benefisiyarlığı ilə həyata keçirilən Yaşıl İqtisadiyyatı dəstəkləyən bərk məişət tullantılarının idarə edilməsi layihəsidir. Uğurlu icrasına görə Dünya Bankının mükafatına layiq görülüb. Azərbaycanda otel bron edən xarici turistlərin 72,4%-i Booking.com saytından istifadə edir. Bu barədə Azərbaycan Hotel Assosiasiyası İctimai Birliyinin 5-ci Baş Assambleyasında məlumat verilib. Həmçinin bildirilib ki, hotellərin səfər qabağı qiymət artması halları ilə üzləşənlər Dövlət Turizm Agentliyindən müraciət etməlidirlər. Tədbirdə vurgulanıb ki, ölkəmizdə keçirilən beynəlxalq tədbirlərin sayının artması ilə əlaqədar yerli hotellərin doluluq səviyyəsi də artıb. 2022-ci İl ərzində Bakıdakı hotellər 40-50, regiondakılar isə 70% dolu olub. Azərbaycan Hotel Assosiasiyası İctimai Birliyinin 5-ci Baş Assambleyasında Eldar Əlimuradov İctimai Birliyinin İdarə Heyətinin yeni sədri seçilib. Növbəti xəbərimiz Gürcüstanın tanınmış estrada müğənnisi Verko Turaşvili nəhayət uzun müddətdir ki, üzərində işlədiyi musiqi layihəsini yekunlaşdırıb. Sarı gəlin xalq mahnısını həm Gürcü, həm də Azərbaycan dillərində ifa edən sənətçi artıq hər iki ifaya çoxdan da gözlənilən klipini təqdim edib. Müğənni ITV Xəbərin əməkdaşları ilə həm söhbətində, daha doğrusu söhbətində Azərbaycanın başqa bir mahnısını da ifa etdiyini və klip çəkilişlərini ölkəmizdə planlaşdırdığını deyib. Gürcüstanın populyar estrada müğənnisi Veriko Turaşvili Azərbaycan musiqisinə heyranlığını gizlətmir. Deyir, hər iki xalqın mədəniyyətində çoxsaylı oxşarlıqlar var. Elə buna görə də Sarı Gəlin performansı azərbaycanlılarla yanaşı gürcülər tərəfindən də sevilərək dinlənilir. Çoxdan idi ki, mən Azərbaycan musiqisini həm Gürcü, həm də Azərbaycan dillərində səsləndirmək istəyirdim. Axtarış zamanı Azərbaycanın dəyərli mahnıları arasında olan Sarı Gəlini seçməsəydim olmazdı. Bu mahnı çox unikal olduğuna görə ərsəyə gəlməsi üçün ona xüsusi diqqət yetirdim və tanınmış musiqiçilərlə birgə işlədim. Çox xoşbəxtəm ki, bu ifama görə xüsusilə Azərbaycan xalqından artıq dərəcədə diqqət görürəm, gözəl sözlər eşidirəm. Bütün bunlar isə albomumu daha da təkmilləşdirmək üçün məni ruhlandırır. Mahnıya hər iki dildə çəkilən klipin təqdimatı Gürcüstanda böyük maraqla qarşılanıb. Yerli telekanallara dəvət alan müğənni Azərbaycan musiqisinin ecazkarlığından bəhs edib. Veriko deyir ki, klipin çəkilişlərinin Azərbaycanda həyata keçirilməsi nəzərdə tutulsa da, bəzi səbəblərdən bu alınmayıb. Bununla belə müğənni Laçın xalq mahnısını da ifa etdiyini və bu ifası üçün klip çəkilişlərini ölkəmizdə planlaşdırdığını da bildirib. Sarı gəlin mahnısına klipi Gürcüstanda Tbilisidə çəkdik, amma Azərbaycan mahnılarından ibarət albom üzərində işlərimi davam edirəm və digər mahnılar üçün klip çəkilişlərini mütləq şəkildə Azərbaycanda həyata keçirəcəyik. Hazırda eyni vaxtda 3 mahnı üzərində fəaliyyətimizi davam etdiririk. Onlardan biri Laçın mahnısıdır. Onun klipini mütləq Azərbaycanda çəkəcəyik. Layihəmizin həyata keçirilməsinə həm Azərbaycanlı, həm də Gürcü musiqiçilər cəlb olunub. Veriko Turaşvili bir müddət əvvəl Gürcüstanlı mədəniyyət xadimləri ilə birlikdə Azərbaycanın işğaldan azad edilmiş rayonlarına, Şuşa şəhərinə səfər edib. Elə həmin vaxt Sarı Gəlin mahnısını ITV Xəbər üçün ifa etmişdi. Səid Babazadə, Rəhim Talıbov, Aydın İsmayılov, ITV Xəbər, Gürcüstan. Bu saata bu qədər. Hadisələrin inkişafını ITV Xəbərin saat 21 buraxılışında izləyə bilərsiniz.